Salam, bugün sizlə Redkalinkadan 8-ci dərsimizi keçirik. Urok 8, dərs 8, trudный urok, çətin dərs. Yeni sözlərlə başlayaq. Novaya slova, yeni sözlər. Добрый, mehriban, хороший, yaxşı, плохой, pis. Первый, birinci, последний, sonuncu. Молодой, cavan, старый, qoca. Дорогой, baha, дешевый, ucuz. Богатый, varlı, бедный, kasıb. Горячий, isti, холодный, soyuq. Легкий, yüngül, трудный, çətin. Светлый, işıqlı, темный, qaranlıq, tünd. Длинный, uzun, короткий, qısa. Zima, qış, лето, yay. Человек, adam, люди, adamlar. Slova, söz, слово, söz, slova, sözlər. Ночь, gecə, ночи, gecələr. День, gün, dni, günlər. Pagoda, hava. Piva, pivə. Vayna, müharibə, mir. Sülh və dünya müharibəsində işlənir. İki cür tərcüməsi var, yerinə görə dəyişir. Keçdik dialoqlara. Dialoq 1, birinci dialoq. Какое упражнение ты делаешь? Sən hansı çalışmanı yerinə yetirirsən? Я делаю упражнение номер 1. Mən çalışma 1-i yerinə yetirirəm. Это очень трудное упражнение. Bu çox çətin çalışmadır. Номер 1, nömrə 1. Но это первое упражнение. Amma bu birinci çalışmadır. Оно очень легкое. O çox yüngüldür, asandır. Упражнение номер 8 очень трудное и скучное. Çalışma nömrə 8 çox çətindir və darıxdırıcıdır. Упражнение 8 последнее. Çalışma 8 sonuncudur. Нет. Последнее упражнение это номер 9. Xeyr. Sonuncu çalışma bu nömrə 9-dur. Диалог 2. İkinci диалог. Какое пиво любит твой брат? Светлое или темное? Sən qardaşın hansı pivəni sevir? Açıq rəngli yoxsa tünd? Он любит светлое пиво. А ты? O açıq rəngli pivə sevir. Bəs sən? Я не люблю пиво. Mən pivə sevmirəm. Я люблю горячий чай. Mən isti çay sevirəm. А я люблю холодное, темное пиво. Mən isə tünd, soyuq pivə sevirəm. Диалог номер 3. Üçüncü dialogumuz. Какая интересная фотография. Nə maraqlı şəkildir. Да, это мои старые друзья. Bəli, bu mənim köhnə dostlarımdır. Это Андрей. Bu Andreydir. Сейчас он очень богатый. İndi o çox varlıdır. Вот его дом. Budur onun evi. Какой большой дом. Necə də böyük evdir. А это его машина. Bəs bu onun maşınıdır. Какая дорогая. Nə bahadır. А кто это? Bəs bu kimdir? Это Лена. Bu Lenadır. Его новая подруга. Onun yeni rəfiqəsi. Какая красивая. Necə də gözəldir. Да, молодая и красивая. Bəli, cavandır və gözəldir. Но немного скучная. Amma biraz darıxdırıcıdır. Диалог 4. Dördüncü dialog. Привет, Антония. Salam, Antonia. Как дела? İşlər necədir? Как Россия? Rusiya necədir? Россия очень большая страна. Rusiya çox böyük ölkədir. Я живу в Москве. Mən Moskvada yaşayıram. Moskva это очень большой и очень дорогой город. Moskva çox böyük və çox bahalı şəhərdir. Богатые люди, дорогие машины, varlı insanlar, bahalı maşınlar. Но сейчас я знаю, что маленькие русские города и деревни не очень bogатые. Amma indi mən bilirəm ki, balaca rus şəhərləri və kəndləri çox da varlı deyillər. Молодые люди не хотят жить в деревне. Cavan adamlar kənddə yaşamaq istəmirlər. Они хотят работать в городе. Onlar şəhərdə yaşamaq istəyirlər. А какие люди в России? Bəs Rusiyada insanlar necədir? Я думаю, что русские люди добрые. Mən düşünürəm ki, ruslar mehribandırlar. Мои русские друзья добрые и хорошие. Mənim rus dostlarım mehribandır və yaxşıdır. Mehribandırlar və yaxşıdırlar. Keçdik mətnə. Tekst, mətn deməkdir rus dilində. Zima в Москве. Moskvada qış. Здравствуйте. Salam.
Вы меня уже знаете. Siz artıq məni tanıyırsınız. Меня зовут Антония. Məni Antonia çağırırlar. Я испанец. Mən ispanım. Сейчас я живу и работаю в Москве. İndi mən Moskvada yaşayıram və işləyirəm. Moskva – это большой, красивый и очень дорогой город. Moskva bu böyük, gözəl və çox bahalı şəhərdir. Сейчас в Москве зима. İndi Moskvada qışdır. Какая холодная погода. Necə də soyuq havadır. Сейчас ночи длинные и темные. İndi gecələr uzundur və qaranlıqdır. Одни очень короткие. Gündüzlər isə çox qısadır. Раньше я жил в Испании и очень любил холодное пиво. Əvvəllər mən İspaniyada yaşayırdım və çox sevirdim soğuk pivəni. А сейчас я люблю горячий чай. İndi isə mən isti çay sevirəm. Потому что погода в России очень холодная. Çünki Rusiyada hava çox soyuqdur. Сейчас я изучаю русский язык в университете. Mən indi universitetdə rus dili öyrənirəm. Раньше я думала, что русский язык легкий. Mən əvvəllər düşünürdüm ki, rus dili asandır. Но сейчас я знаю, что русский язык очень трудный. Amma indi mən bilirəm ki, rus dili çox çətindir. Я думаю, что я плохой студент. Mən düşünürəm ki, mən pis tələbəyəm. Обычно я не делаю домашние задания. Adətən mən ev tapşırığını yerinə yetirmirəm. Потому что я очень много работаю. Çünki mən çox işləyirəm. Но мой преподаватель очень добрый. Amma mənim müəllimim çox mehribandır. Он говорит, что я отлично говорю по-русски. O deyir ki, mən rusca əla danışıram. На уроке мы читаем длинные тексты, делаем скучные упражнения и слушаем диалоги. Dərsdə biz uzun mətnlər oxuyuruq, darıxdırıcı çalışmalar yazırıq və dialoqlara qulaq asırıq. А еще я читаю русские книги. Bir də mən rus kitabları oxuyuram. Моя любимая книга «Война и мир». Mənim sevimli kitabım Hərb və Sülhdür. Это очень хорошая, но очень длинная, трудная и трудная книга. Bu çox yaxşı, amma çox uzun və çətin kitabdır. Вопросы к тексту. Mətnə aid suallar. Ответьте на вопрос по содержанию текста. Mətnə əsasən suallara cavab verin. Birinci sualımız кто Антонио по национальности? Antonio millətcə kimdir? Он испанец. Cavab verir, o ispandır. Где он живет сейчас? O indi harda yaşayır? А раньше. Bəs əvvəllər? Почему Антонио любит чай? Niyə Antonio çayı sevir? Mətnin içərisində var. Çünki o Rusiyada yaşayır, Rusiyada çox soyuq olduğu üçün. Antonio хороший студент. Antonio yaxşı tələbədir. Что он делает на уроке? O dərsdə nə edir? Какая его любимая книга? Onun sevimli kitabı hansıdır? Война и мир короткая книга. Hərb və sülh qısa kitabdır. Русский язык легкий. Rus dili asandır. Bu sualların hər birinə mətnə aid cavab verəcəyik.